Karateçilerimiz Bolqaristanda keçirilən Avropa Çempionatında uğurla çıxış ediblər. Səfərə 50-yə yaxın idmançı ilə yollanan seçməmiz aktivinə 68 medal yazdırıb. Belə ki, təmsilçilərimiz yarışda bütün yaş qruplarında bir neçə növdə qüvvələrini sınayıblar. Ötən ilin sentyabrında Çexiyada yerləşən Dünya Çempionatında qızıl medal qazanan Ülvi Məmmədov bu dəfə qitənin ən güclüsü olub. Təmsilçimiz ağırlığı 84 kilogramdan yuxarı olan idmançılar arasında rəqib tanımayıb. 2 ay hazırlaşdıq bu yarışa, yaxşı hazırlaşdıq, formadaydıq və onun nəticəsində gördük. Mən özüm 84 kilo çəki dərəcəsində mübarizə apardım, 4 döyüş keçirdim. 4-də qalib olaraq bayrağımızı orada yüksəltdim və Avropa Çempionu titulunu aldım. Növbəti yarışımız olacaq, Dünya Çempionatı bu yarışın Özbəkistanda olacaq sentyabr ayında. İnşallah hədəfimiz oradır. Və mən bu qələbəmlə bağlı danışmaq istəyirəm. Yəni bu tək mənim qələbəm deyil, mən bu qələbəni bütün Azərbaycan xalqına həsr edirəm. Tahir Ələkbərov gənclər arasında fəxri kürsünün zirvəsinə qalxıb. O 70 kilogramda qızıl medalı boynundan asıb. Yüksək səviyyədə hazırlaşmışdım, hazırlıqlarım gedirdi və özümə inanırdım və yarışda qalib oldum. Özbəkistanda dünya çempionatıdır. Onun hədəf onadır. Onu inşallah orada birinci yer tutacağım. Bolqaristanda himnimizi yeniyetmə karateçilərimiz əsasləndiriblər. Yarış çox yaxşı keçdi. Ən çətin döyüşüm Gürcüstanlı rəqibimə qarşı oldu. Amma yekunda qızıl medal qazandım. Bununla kifayətlənmək niyyətim yoxdur. Növbəti Avropa çempionatında da birinci olmağı hədəfləmişəm. Mən inanırdım ki, çempion olacağım. Çünki mən hər yarış özümdən ən azı 2-3 dənə qızıl aparmalıyam. Və bu yarış özümdən apardım qızıl medal və qızıl kubuk. Və 2 dənə gümüş. Mən çıxmışdım VCF üzrə, Şobo Sambon və kubuk üzrə ki, kubukudum. Qeyd edək ki, Avropa Çempionatında 18 ölkənin mindən çox idmançı qüvvəsini sınayıb. 35 qızıl, 15 gümüş və 18 bürünc medal qazanan Azərbaycan millisi komanda hesabında ikinci olub.